Salam əziz tələbələr, Azərbaycan Dili və Nitq Mədəniyyəti fənnindən növbəti video dərsimizə başlayırıq. Bugünkü mövzumuz leksikologiya və onun daxilində yaranan müstəqil şöbələr haqqındadır. Mövzunu sizə təqdim edir İctimai İlimlər və Multikulturalizm Kafedrasının baş müəllimi Zəminə Novruzova. İlk növbədə mövzumuzun planı ilə tanış olaq. Birinci, leksikologiya dilçiliyin əhəmiyyətli sahələrindən biri kimi, biz burada leksikologiya, onun dilçilikdə əhəmiyyəti, mövqeyi, o cümlədən leksikologiyanın öz tədqiqat istiqamətinə görə sahələrindən danışacağıq. İkinci, leksikologiyanın daxilində yaranan müstəqil şöbələr, bunlardan birincisi semasiologiya. Semasiologiyanın bilavasitə leksikologiya ilə əlaqəsi, uyğun və fərqli cəhətləri, ikinci onomastika, üçüncü fraziologiya, dördüncüsü isə leksikografiya haqqında məlumat verəcək. Əvvəlcə onu qeyd edək ki, leksikologiya dilçiliyin əhəmiyyətli sahələrindən biri olmaqla bilavasitə dilin lüğət tərkibini öyrənir. İki Yunan sözünün birləşməsindən ibarətdir. Leksis söz, logos elm deməkdir. Yəni, bilavasitə söz haqqında elm mənasını ifadə edən bir termindir. Və qeyd edək ki, dil strukturunu öyrənən başlıca dilçilik sahələri, fonetika, morfologiya, sintaksis kimi leksikologiyada öz tədqiqat istiqamətinə görə üç qismə bölünür. Bunlardan birincisi təsviri leksikologiya, ikinci tarixi leksikologiya, üçüncüsü isə müqayisəli leksikologiya adlanır. Təsviri leksikologiya bilavasitə konkret bir dilin və yaxud geniş mənada desək dil ailəsinin leksik tərkibini müasir inkişaf səviyyəsində öyrənir. Təsviri leksikologiya bugün dildə işlənən leksik vahidlərin sistemini, onların məna qruplarını, eyni zamanda əmələ gəlmə xüsusiyyətlərini öyrənməklə məşğuldur. Bu zaman təsviri leksikologiya nə tarixiliyə getmir, nə müqayisə aparmır. Bugün dilin leksik səviyyəsi müasir vəziyyətdə necədirsə onunla məşğul olur. Tarixi leksikologiyada isə artıq hər hansı bir dilin və yenə də geniş mənada götürsək dil ailəsinin leksik sistemi tarixi inkişaf aspektində öyrənilir. Bəzən elə hallar olur ki, bir dildə iki söz paralel şəkildə, müvazi şəkildə işlənir. Zaman keçdikcə, tarixin inkişaf prosesi nəticəsində həmin sözlərdən biri sıradan çıxır. Arxaikləşən, köhnəlmiş sözlər sırasına keçir, lüğət tərkibində qalır, lüğət fondundan uzaqlaşır. Amma müəyyən şəraitdən asılı olaraq, vəziyyətlə əlaqədar olaraq görürsən ki, zaman-zaman həmin köhnəlmiş sözdən, arxaikləşən sözdən də dildə bu və digər şəraitdə istifadə edilə bilir. Tarixi leksikologiyadan danışanda, ekranda da gördüyünüz kimi, burada bilavasitə etimologiyadan da danışmaq lazımdır. Yəni, sözün etimologiyasını, onun həqiqi etimoloji mənasını, mənşəyini müəyyənləşdirmək tarixi leksikologiyanın əsas tədqiqat obyektinə daxildir. Etimologiya özü iki qrupa ayrılır. Ekranda da görürsünüz, bunlardan birincisi uydurma etimologiya, ikincisi isə elmi etimologiya adlanır. Uydurma etimologiya bəzən yalanış etimologiya, bəzən xalq etimologiyası da deyirlər. Uydurma xalq etimologiyası bilavasitə sözün xarici formasına əsaslanır və bu formanın keçdiyi tarixi inkişaf, dəyişiklik demək olar ki, onda nəzərə alınmır. Söz zahirə necə görünürsə, o şəkildə də qavranılır, izah olunur. Elmi etimologiya dedikdə isə, artıq burada sözün daxili formasından çıxış edilir və onun keçdiyi tarix inkişaf, onun təkamülü, eyni zamanda fonetik dəyişikliyi bilavasitə nəzərə alınmış olur. Elmi etimologiyada sözün etimoloji mənasının müəyyənləşdirilməsində daha çox biz üç cəhətlə rastlaşırıq. Bunlardan birincisi ilkin mənası ilə əlaqəsi kəsilməyən sözlər. İkinci, ilkin mənası ilə əlaqəsini itirməkdə olan və yaxud da qismən əlaqəsi kəsilmiş olan sözlər. Üçüncü qrupa daxil olanlar isə ilkin mənası ilə əlaqəsi tamamilə kəsilən sözlərdir. Birinci vəziyyətdə olan sözlər ki var, o ilkin mənası ilə əlaqəsi kəsilməyən sözlər. Bunlar dildə daha çoxdur və bunların mənasını dürüstləşdirmək bir qədər çətindir. Məsələn, su, çörək, gəlmək, getmək bu kimi ifadələr təbii ki, təsadüfi yaranmayıb. Amma bununla belə onların mənasını axtarmaq, araşdırmaq elm üçün o qədər də faydalı deyil. İkinci qrupa daxil olan sözlər elmi etimologiyada ilkin mənası ilə əlaqəsini itirməkdə olan sözlərdir ki, bu sözləri dilçilik mövqeyindən, etimoloji nöqteyi nəzərdən daha doğrusu araşdırmaq daha maraqlıdır. Çünki məhz həmin sözlərin daxili formasında bilavasitə onların keçdiyi tarixi dəyişikliyi görmək mümkündür və həmin tarixi dəyişiklikdən də çıxış edərək onların ilkin mənasını
müasir mənanın bilavasitə törəmə yuvasını müəyyənləşdirmək olur. Məsələn, dilimizdə işlənən daş sözü, dustaq sözü, yastıq sözü, qonaq sözü, qonşu sözü, bilavasitə bu sözlərin fonetik tərkibinə baxanda onların tarixən keçdiyi tarixi inkişaf yolunu, törəmə yuvasını müəyyənləşdirmək mümkündür. Məsələn, vaxtilə dustaq yox, dutsaq deyilib, tutub saxlamaq mənasında, yastıq yox, yatsıq deyilib, yatmaq üçün istifadə olunan bir vasitə mənasında. Yaxud qonşu sözü, qonaq sözü, daha çox qonmaq, bir yerdə məskunlaşmaq, bir yeri özünə məskən seçmək mənasında işlənilən bir söz olur. Bugün qonaq sözü bizim başa düşdüyümüz mənadan daha çox bir çox türk dillərində elə həmin mənada, ev mənasında, məskunlaşmaq mənasında, bir ərazini özünə məskən seçmək mənasında istifadə olunan sözdür ki, bir çox türk dillərində elə bax, izah elədiyimiz mənada da işlənir. Üçüncü vəziyyətdə olan sözlər isə ilkin mənası ilə əlaqəsi kəsilən sözlərdir. Yəni, ilkin məna və forması ilə əlaqə tam itirilmiş sözlərdir ki, bunların etimoloji mənasını tapmaqda dilçilik artıq tarixi hadisələrə, tarixi rəvayətlərə daha çox əsaslanmış olur. Bəzən bir kənddə, bir rayonda, bir şəhərdə yaxud ola bilər ki, hansısa bir ərazinin adı qalır, amma həmin əraziyə nə üçün o ad verilib? Demək olar ki, onunla bağlı əhvalat, onunla bağlı hadisə, rəvayət tamamilə unudulmuş olur. Tutalım, bir ərazidə, kənddə hansısa bir yerə təvəkkül dərəsi deyirlər, hansısa bir əraziyə dilbər döngəsi deyirlər. Həmin deməli, adın nə zaman, hansı hadisə ilə bağlı verildiyi unudulur, amma ad qalır. Və yaxud bu günləri İqtisadiyyatda işlənən maya sözü var, istehsalın maya dəyəri deyilən bir ifadə var. Məsələn, həmin maya sözünün hardan gəlməsi iqtisadçılar üçün o qədər də maraqlı deyil. Amma fikirləşəndə ki, maya sözü əslində dəvənin dişisinə verilən bir addır, hansı ki, vaxtı ilə dəvə var dövlət rəmzi hesab olunur ki, olunurdu. Kimin ki, dəvə sürüsü çox idi, dəvələrinin sayı çox idi və bilavasitə həmin sürüdə maya dəvənin sayı çox idisə, deməli, onun öz var dövlətini genişləndirmək, öz sürüsünün sayını artırmaq imkanı da artıq idi. Bugün iqtisadiyyatda işlənən maya sözü bilavasitə öz etimologiyasını, öz mənşəyini oradan götürüb. Amma İqtisadiyyatda işlənən həmin söz, istehsalın maya dəyəri tutalım ifadəsində işlənən həmin söz öz ilkin mənası ilə tamamilə əlaqəsini itirmiş sözlər sırasına aiddir. Bilavasitə tarixi leksikologiya, təsviri leksikologiyanın bir sıra qaranlıq məsələlərini də aydınlaşdırmaqla məşğuldur. Leksikologiyanın üçüncü tədqiqat istiqaməti müqayisəli leksikologiyadır. Adından da göründüyü kimi artıq burada müqayisəli leksikologiya dedikdə qohum dillərin tarixi və təsviri leksikologiyası bilavasitə müqayisə olunur. Və müqayisəli leksikologiya tarixi leksikologiya üçün bir növ məhəng daşı rolunu oynayır. Belə ki, hər hansı bir leksemin bir dildə mənasını müəyyənləşdirmək üçün onun qohum dildəki mənası ilə müqayisə edilir. Belə müqayisə nəticəsində, elmi xarakter daşıyan bu müqayisə nəticəsində məlum olur ki, qohum dillərin leksik tərkibində tarixi yaxınlıq, eynilik olub, amma zaman keçdikcə qohum dillər arasında o differensial cəhətlər çoxaldıqca, dil vahidləri, o cümlədən sözlər arasında mənaca uzaqlaşma baş verir, bununla da qohum dillər arasında müəyyən fərqlər meydana gəlir. Amma nə qədər fərq meydana gəlsə də, onlar arasında yaxınlığı görməmək mümkün deyil. Məsələn, ekranda gördüyünüz cədvəldə sxemdə Azərbaycan dili, Tatar dili və Türk dilinə aid olan sözlər müqayisə olunur. Onlar arasında olan yaxınlığı da görmək mümkündür. Məsələn, Azərbaycan dilində tüstü, Tatar dilində tütün, türkcə duman. Azərbaycan dilində yandırmaq, Tatar və Türk dillərində yakmaq. Azərbaycan dilində gənc, cavan, Tatar dilində yaş, Türk dilində gənc və yaxud dəlikanlı. Azərbaycan dilində qoca, Tatar dilində qar, Türk dilində yaşlı sözlər işlənir. Və həmin bu sözlərə baxanda görürük ki, ya işlənilən sözlər bir-birinin eynini təşkil edir və yaxud eyni olmasa da başqa türk dilində işlənən həmin söz, tutalım Azərbaycan dilində işlənən sözə yaxın və yaxud da ona uyğun olan başqa bir mənanı, ona yaxın bir mənanı daha dəqiq desək ifadə edir.
Deməli, müqayisəli leksikologiya üçün bilavasitə öz nəzəri nəticələrini yoxlamaq, ən tutarlı nəzəri nəticələrini yoxlamaq üçün ən tutarlı vasitə bilavasitə tarixi leksikologiyadır. Buna görə də leksikologiyanın bu üç tədqiqat istiqamətini tamamilə bir-birindən təcrid eləmirik və bilavasitə də tarixi leksikologiya ilə müqayisəli leksikologiyanın yaxınlığını da elə biz buradan görürük. Bundan başqa, leksikologiyadan danışanda bilavasitə onun tərkibində yaranan müstəqil şöbələr ki var, yəni onlar haqqında qeyd edək. Əvvəlcə onu qeyd edək ki, leksikologiyanın şöbələri əlbəttə ki, birdən-birə meydana gəlməyib. Dilçiliyin ilkin inkişaf mərhələsində sözlə bağlı sahələr əvvəllər bir-birindən təcrid edilməmiş vəziyyətdə idi. Amma zaman keçdikcə, dilçilik özü inkişaf etdikcə, onun sözə yanaşma mövqeləri, onu qiymətləndirmə yolları, bilavasitə onu mənalandırma məqamları da müxtəlifləşmiş oldu. Buna görə də leksikologiyanın tərkibində bir sıra müstəqil şöbələr yarandı ki, bunlardan biri semasiologiya, ikinci onomastika, üçüncü fraziologiya, dördüncüsü isə leksikografiya şöbələridir. Və bu sahələrində hər biri o qədər geniş məna tutumuna, o qədər geniş tədqiqata malikdir ki, demək olar ki, hər biri haqqında deməli, uzun müddətli danışmaq mümkündür. Amma konkret şəkildə onu qeyd edək ki, semasiologiya sözün mənası haqqında elmdir. Bilavasitə semasiologiya dilin semantik sistemindən bəhs edən dilçilik şöbəsidir ki, və həmin dilçilik şöbəsi də semasiologiya adlanır. İki Yunan sözünün birləşməsindən ibarətdir. Sema məna, işarə, logos isə elm deməkdir. Bəzən dilçilər haqqında arasında belə bir fikir ayrılığı meydana gəlir ki, leksikologiya varsa, onun tərkibində semasiologiya deyilən bir şöbənin yaranmasına nə ehtiyac var? Belə izah edirlər göz fikirlərini, leksikologiyanın da, semasiologiyanın da hər ikisinin vahidi bilavasitə sözdür. Lakin diqqətlə baxanda görürük ki, leksikologiya sözə bir lüğət vahidi kimi yanaşır, lüğəvi vahid kimi yanaşır. Bilavasitə onun formalarını, onun morfem tərkibini, söz yaratma, söz formalarının yaranması, konversiyası, leksik və qrammatik keyfiyyət alması, o cümlədən avtosemantik, monosemantik səviyyələrini öyrənməklə məşğuldur leksikologiya. Lakin sözlər eyni formada, eyni leksik qrammatik səviyyədə qalmır. Bilavasitə funksional fəaliyyət prosesi ilə əlaqədar olaraq onlar yeni məna meyarları əmələ gətirir və bu zaman artıq semasiologiyaya da ehtiyac olur. Buna görə də sözlərin daxili mahiyyətinə nüfuz edə bilən bir sahənin, yəni semasiologiyanın meydana gəlməsi vacibdir. Amma bu fərqli xüsusiyyətlərinə baxmayaraq, semasiologiya ilə leksikologiya arasında tamamilə sərhəd çəkmək də mümkün deyil. Belə ki, leksikologiya ilə semasiologiya bilavasitə bir-birinə yaxındır, məsələn, bəzi söz qruplarının izahında. Biz gələcək dərslərimizdə keçəcək dilin lüğət tərkibində olan sözlərin üslubi layları haqqında danışanda deyəcək ki, tabulardır, efemizmlərdir, argolardır, məsələn, jargon sözlərdir. Bunların, demək, bu sözlərin hamısı hər iki elm sahəsinin birləşməsini bilavasitə tələb edir. Semasiologiya sözün funksional fəaliyyəti zamanı kəsb etdiyi mənaları, onun məna qruplarını, daxili məna genişlənməsini bilavasitə izah etməklə məşğuldur. Bundan başqa, semasioloji tədqiqat sahəsində hansı məsələlər götürülür başlıca olaraq? Bunlardan birincisi, söz və ifadələrin məna cəhətlərini aydınlaşdırmaq, ikinci söz və ifadələrin məna növlərini tədqiq etmək, üçüncü söz və ifadələrin mənalarının dəyişmə səbəblərini müəyyənləşdirmək, dördüncü söz və ifadələrin məna qruplarını və bunların əmələ gəlmə inkişaf etmə xüsusiyyətlərini öyrənməkdir. Və bütün bunların hamısı dildəki bütün semantik hadisələri şərh etmək semasioloji tədqiqat sahəsində olan başlıca məsələlərdən biridir. Semasiologiya haqqında danışanda burada bilavasitə biz söz, onun mənası haqqında da danışmalıyıq. Yəni sözün mənası dedikdə nə başa düşülür? Sözün maddi varlıqdakı əşya, hadisə, hərəkət və s. əks etdirməsi bilavasitə sözün mənası adlanır. Sözün mənası əsasən mənasına görə sözlər dildə iki qrupa bölünür, tam mənalı və natamam mənalı sözlər, daha doğrusu daşıdığı məna tutumuna görə. Tam mənalı sözlər hansı sözlərə deyilir?
bu və ya başqa məfhumun müəyyən cəhətini bildirib, ayrılıqda tələffüz olunarkən müəyyən mənanı konkret şəkildə ifadə edən sözlər tam mənalı sözlərdir. Məsələn, torpaq, qələm, dəftər, daş və s. sözləri misal göstərmək olar. Bir də var natamam mənalı sözlər. Natamam mənalı sözlər o sözlərə deyilir ki, təklikdə məna bildirməyən və ancaq cümlə daxilində müəyyən məna ifadə edən sözlərdir ki, bunlara bilavasitə köməkçi sözlər daxildir. Amma, lakin, üçün, da, də, ki və s. bu kimi sözləri misal göstərmək olar. Eyni zamanda semasiologiyada sözlərin tək mənalılığı, monosemiyallığı, o cümlədən çox mənalılığı, polisemiyallığı, o cümlədən sözlərin mənaca qrupları, amonim, sinonim, antonim sözlər haqqında da məlumat verilir. Hansı ki, biz bu deməli terminlər haqqında, onların deməli tutumu haqqında, nədən bəhs etməsi haqqında daha dəqiq desək, keçən dərsimizdə dilin lüğət tərkibindəki sözlərin məna qrupları haqqında danışanda məlumat vermişik. Leksikologiyanın ikinci şöbəsi onomastika adlanır. Onomastika dedikdə bu söz iki yunan sözünün birləşməsindən ibarətdir. Beynəlmiləl bir termindir. Onoma ad deməkdir. Onomastika bilavasitə xüsusi ad haqqında elmdir. Yəni lüğət tərkibindəki xüsusi sözlərin cəmindən onların məcmuyundan danışır. Demək olar ki, bütün dillərdə bu termin işlənir və xüsusi ad haqqında olan bu elm sahəsi ki var, bu dilçilik şöbəsi, deməli, dilin lüğət tərkibindəki xüsusi sözlərin məcmuyu onomastikadır. Ondan bəhs edən dilçilik şöbəsi isə onomologiyadır. Onomologiyada xüsusi sözlərin yaranması, yaranma qanununa uyğunluqları, dildə işlənmə məqamları, onun inkişaf prosesi bilavasitə aydınlaşdırılır. Şəxs adları, qəbilə tayfa adları, xalq, millət, yer adları, heyvan adları, quşlara verilən adlar, səma cisimlərinin adları tutalım. Bütün bunların hamısı onomastikada öyrənilir. Ümumiyyətlə, dilin lüğət tərkibində olan sözlər əsasən iki qrupa bölünür. Bunlardan birincisi apellativ sözlər, digəri isə onomastik sözlərdir. Apellativ sözlər ümumi məna daşıyan sözlərdir. Onomastik sözlər dedikdə isə bunlar xüsusi məna daşıyan sözlərdir. Amma bunların da birindən digərinə keçid özünü göstərə bilir. Məsələn, onomastik sözlər bəzən apellativ sözlərə, ümumi sözlərə çevrilə bilir. Tutalım, Panama sözü, şal sözü, Macintosh sözü vaxtı ilə xüsusi ad kimi işlənən sözlər olub. Amma sonradan, deməli, apellativ sözlər sırasına, ümumi sözlər sırasına daxil olunub. Məsələn, Panama, Amerikanın Panama əyalətində kişi papağının müəyyən növü hazırlanıb vaxtı ilə və geniş şöhrət tapıb həmin, deməli, papaq, tutalım, geyim növü. Bununla da həmin ərazinin adı hansısa bir məfhumun əşyanın adına verilib və beləliklə xüsusi ad ümumi ada çevrilib. Və yaxud da şal Hindistanda şəhər adıdır. Orada yundan baş örtüyü hazırlanıb. Sonradan dilimizdəki həmin örtüyün adı şal şəhərinin adından da amma ümumi ad kimi, ümumi söz kimi qəbul olunur. Macintosh sözünü misal göstərmək olar ki, Macintosh əslində Şotlandiyalı bir kimyaçı alimin adıdır. O, deməli, suya davamlı bir parça kəşf eləyir. Bundan sonra həmin parçadan xüsusi bir geyim növü hazırlanır və sonradan həmin geyim növünün hazırlandığı parçaya bilavasitə həmin kimyaçı alimin adı verilir ki, və xüsusi ad burada artıq, deməli, apellativ ada, ümumi sözə çevrilmiş olur. Eyni zamanda biz cəmiyyətin inkişafı ilə bağlı ümumi sözlərdən onomastik vahidlərin yaranmasını da görürük. Yəni, apellativ sözlər bilavasitə onomastik vahidlərə çevrilə bilir. Məsələn, vaqif sözü bir şeydən agah olmaq mənasında sonradan xüsusi ada çevrilir. Arif sözü hər şeyi tez başa düşən, işarədən anlayan sonradan deməli, xüsusi ada onomastik vahidə çevrilə bilir. Gözəl, fərəh, sədaqət, mehman, mehriban sözlərini də buna misal göstərmək olar. Onomastika dilçiliyin şöbələrindən biri olmaqla yanaşı, onun tərkibində özünə məxsus yarım şöbələr var. Məsələn, antroponimlər, etnonimlər, toponimlər, hidronimlər, zoonimlər, kosmonimlər, kitimatonimlər, hətta bu siyahını artıra bilərik, iftonomikanı bura misal göstərmək olar. O cümlədən aykonomikanı misal göstərmək olar ki, məsələn, iftonomika deyəndə burada bitkilərin adından, aykonomika deyəndə şəhər kənd adlarından söhbət açılır. Yəni, bu saydıqlarımız onomastikanın tərkibində olan yarım şöbələrdir.
Antroponimlər şəxs adlarından, soyadlardan, təxəllüslərdən, ləqəblərdən danışır və onomastikanın tərkibində olan bu yarım şöbə bilavasitə xalqın tarixi keçmişi, onun keçdiyi tarixi inkişaf yolu, onun dünya görüşü, təfəkkürü, tarixdə baş verən bu və ya digər hadisələrin onun deməli etnografiyasına necə təsir etməsi burada bilavasitə məlum olur. Məsələn, vaxtilə Azərbaycanda daha çox qədim türk adlarından istifadə olunurdu. Tural adından, Qazan adından, Selcan adından istifadə olunurdu. Amma İslam dininin gəlişi ilə əlaqədar olaraq artıq Məhəmməd adı, Həsən adı, Hüseyn adı, Əli adından geniş istifadə olunmağa başladı. Amma həmin dövrün dünya görüşü bunu tələb edirdi ki, heç kəs öz uşağına o saydığımız dini adları Hüseyn adını, Həsən adını, Məhəmməd adını tək verə bilməzdi. Mütləq onun yanında bir qul sözü olmalı idi ki, yəni onlara xidmət edən, onların qulluğunda duran mənasında bu adlar istifadə olunurdu. Amma sonradan dinə daha ayıq gözlə, bir elm kimi yanaşdıqdan sonra, mühümmat nöqteyi nəzərindən baxmadıqdan sonra artıq bu adlar təklikdə də bugün uşaqlara verilir. Təxəllüslər daha çox şəxslərə şəxsin cəmiyyətdə tutduğu mövqeyindən, onun həyat tərzindən, ictimai mövqeyindən daha doğrusu asılı olaraq onlara verilən adlardır. Məsələn, Səhhət, Abbas Səhhətin deməli, təxəllüsü olan Səhhət təxəllüsü bilavasitə onun peşəsi ilə, həkimlik peşəsi ilə əlaqədar olaraq ona verilən təxəllüsdür. Topal Teymurdakı topal sözü onun zahiri görkəmində olan qüsura görə ona verilən bir ləqəbdir. Kefli İskəndərdəki kefli sözü bilavasitə həmin şəxsin, yəni İskəndərin həyat tərzi ilə əlaqədar olaraq ona verilən bir ləqəbdir. Onomastikadan danışanda onun deməli tərkibində olan yarım şöbələrdən biri də etnonimlərdir. Etnonimlərdə tayfa, xalq, millət adlarından danışılır. Belə adlar tutalım bu və digər dildə danışan xalqın yaşadığı yeri ilə əlaqədar onun deməli tayfası ilə əlaqədar olaraq müəyyənləşmiş sözlər, ifadələrdir. Toponimlərdə nədən danışılır? Burada müəyyən yerə aid olan sözlərdir. Coğrafi anlayış əks etdirən sözlərdir daha doğrusu. Və toponimləri daha çox coğrafiyada aid edirlər. Onomastikanın yarım şöbələrindən biri hidronimlərdir. Hidronimlərdə su obyektlərinin adları, dəniz, göl, çay, okean adları bura daxildir. Xəzər, Kür, Araz, Göygöl deməli adlarının sözlərini buna misal göstərmək mümkündür. Ümumiyyətlə, onomastikada, onomologiyada bu sözlər ki var, onomastikanın o yarım şöbələri, bilavasitə onların sözün özünə baxanda nədən bəhs elədiyini orada aydınlaşdırmaq, yəni başa düşmək bilavasitə sözün özündən də mümkündür. Zoonimlər nədən danışır? Dilin zooloji leksikasını bilavasitə əks etdirir ki, zoonimlərdə heyvan adları, quş adları, sürünənlərin, həşəratların, gəmiricilərin adları burada öyrənilir. Kosmonimlərdə səma cisimlərinin adları öyrənilir. Eyni zamanda bürc adlarını da bura daxil etmək olar. Kitematonimlər, maddi mədəniyyət, elm, texnika, mənəvi mədəniyyət, inzibati idarə və təşkilat adları burada öyrənilir. Məsələn, tələbə elmi cəmiyyəti, bəstəkarlar ittifaqı, yazıçılar ittifaqı, bunlar da kitematonimlərə misal ola bilər. Leksikologiyanın tərkibində olan müstəqil şöbələrdən biri də fraziologiyadır. Fraziologiya nədən danışır? Fraziologiya dildə olan bütün sabit birləşmələrin, bilavasitə bölünməz ifadə və ibarələrin məcmuyuna deyilir. Fraziologiya termini də iki Yunan sözünün birləşməsindən ibarətdir. Bunlardan birincisi frazis ifadə, logos isə elm deməkdir. Leksikologiyada, leksikologiyanın şöbələrindən biri olan fraziologiyada bilavasitə dildə mövcud olan sabit söz birləşmələri öyrənilmiş olur. Ümumiyyətlə, fraziologiyada müasir Azərbaycan dilinin fraziologiyasını əsasən iki qrupa ayırmaq olar. Bunlardan birincisi fraziologi, yəni sabit söz birləşmələri, digəri isə fraziologi, yəni sabit ifadə və ibarələrdir. Ümumiyyətlə, sabit söz birləşmələri dildə hazır şəkildə olan birləşmələrdir və fraziologi birləşmələrin meydana gəlməsi bilavasitə xalqın dünya görüşündən, onun etnografiyası ilə bağlıdır.
Yəni bir xalqa məxsus olan frazeoloji birləşmə başqa bir xalq üçün xarakterik deyil. Məsəl üçün bizdə birini başqalarından fərqləndirəndə, onu başqalarından üstün tutanda bəzən etiraz əlaməti olaraq niyə sənin qaşın gözün qaradır ki, yəni sənə bu hörməti eləyirlər. Belə bir frazeoloji birləşmə var, qaşı gözü qara olmaq mənasında. Çünki bizdə belə qəbul olunub ki, gözəlin qaşı gözü qara olmalıdır. Amma hansısa bir başqa millət həmin deməli mənanı ifadə etmək üçün məhz bu frazeoloji birləşmədən istifadə eləyə bilmək. Çünki onda tutalım gözəllik məfhumu məsələn sarılıqla bağlıdır. O heç vaxt bu frazeoloji ifadəni işlədə bilməz. Frazeoloji söz birləşmələri cümlədə cümlənin bəzən bir üzü vəzifəsində iştirak edir, hamısı bir yerdə komponentlərinə ayrılmadan, bəzən bütövlükdə elə bir cümlə kimi götürülür. Frazeoloji birləşmələrə misal olaraq, məsələn, göz yetirmək, gözü su içməmək, bel bağlamaq ifadələrini misal göstərmək olar. Ümumiyyətlə, Azərbaycan dilindəki frazeoloji söz birləşmələri və onları əmələ gətirən sözlərin məna və qrammatik cəhətdən qovuşma dərəcəsinə görə biz onları ekranda da gördüyünüz kimi üç qrupa ayırırıq. Bunlardan birincisi frazeoloji qovuşma, ikinci frazeoloji birlik, üçüncüsü isə frazeoloji birləşmə adlanır. Nədir frazeoloji qovuşma? Bütün sözlərin öz müstəqil mənalarından ayrılması nəticəsində əmələ gələn bölünməz söz birləşmələrinə frazeoloji qovuşma deyilir. Bəzən bunlara idiomlar da deyilir. Frazeoloji qovuşma komponentləri, qovuşmanın tərkibində olan komponentlər demək olar ki, öz müstəqil mənasını tamamilə itirir. Məsələn, gözü su içməmək, bel bağlamaq, topa tutmaq, suyunu bulandırmaq, ağ eləmək, dəridən çıxmaq. Bunlar frazeoloji qovuşma yaxud idiomlardır ki, bu cür idiomlar sabit söz birləşmələrində olduğu kimi həm tam cümlə kimi, həm də cümlənin bu və ya başqa bir üzü vəzifəsində çıxış eləyə bilir. İkinci qrupa daxil olanlar frazeoloji birliklərdir. Burada birləşməni əmələ gətirən sözlərdən birinin mənası zəif də olsa hiss olunur. Yəni, sözün birinin mənasının zəif hiss olunması əsasında yaranan semantik cəhətdən bölünməz olan frazeoloji birləşmələr, frazeoloji birliklər adlanır. Bu birləşmələrdə birləşməni təşkil edən komponentlərdən birinin həqiqi məna izi müşahidə olunur. Məsələn, söz salmaq, dağ çəkmək, söz güləşdirmək, sözündən çıxmaq ifadələrini, frazeoloji ifadələrini frazeoloji birliklərə misal göstərmək mümkündür. Üçüncü qrupa daxil olanlar isə frazeoloji birləşmələr adlanır. Bu birləşmənin tərkibində olan sözlərdən birinin öz mənasında tam işlənməsi öz əksini tapır. Qalan hissəsi isə asılı vəziyyətdə olur ki, bunlar frazeoloji birləşmələr adlanır. Bu tip birləşmələrdə sözün biri o birinə, yəni müstəqil mənada olan sözə təhkim olunur. Müstəqil mənada işlənən söz birləşmədə əsas tərəf hesab olunur, öz mənasında olmayan söz isə ondan asılı tərəf hesab olunur. Məsələn, dərd çəkmək, fikir çəkmək, tədbir tökmək, həvəsdən düşmək, yada düşmək, bu kimi deməli frazeoloji birləşmələr, deməli frazeoloji sabit söz birləşmələrini frazeoloji birləşmələrə misal göstərmək mümkündür. Bundan başqa sabit İfadə və ibarələr ki var, dedik, müasir Azərbaycan dilinin frazeologiyasını iki qrupa ki böldük. Onlardan biri frazeoloji söz birləşmələri və onun tərkibində olan frazeoloji qovuşma idiom, frazeoloji birlik və frazeoloji birləşmələr. İkinci qrupa daxil olanlar isə frazeoloji ifadə və ibarələrdir. Frazeoloji ifadə dedikdə nə nəzərdə tutulur? Bilavasitə sözlərin həqiqi mənası üzərində yaranıb, öz lüğəvi tərkibinə və qrammatik qovuşmasına görə möhkəm, aydın və obrazlı olan ifadələr frazeoloji ifadələr adlanır. Burada daha çox daxil datalar sözləri, məsəllər, yazıçıların yaratdıqları məsəlvari ifadələr, aforizmlər, həmçinin bəzi rəvayətli ifadələr, ədəbi sitatlar və s. Bunların hamısı frazeoloji ifadələrə aiddir. Məsələn, qəm-qəmi çəkər, qum-nəmi atalar sözü kimi. Yaxud vətənə gəldim, imana gəldim, bu da atalar sözü kimi frazeoloji ifadələrə aiddir. Bir də var frazeoloji ibarələr. Burada birləşməni təşkil edən sözlərin müəyyən qrupunun məcazi mənada, digər qrupunun isə həqiqi mənada işlənməsi nəticəsində yaranan ifadələrdir.
və əsasən ədəbi dilin bədii üslubunda istifadə olunur ki, bunlar obrazlı birləşmələr adlanır. Bu növ ibarələrdən daha çox dram əsərlərində, dram janrında istifadə olunur. Məsələn, Səməd Vurğunun Vaqif piyesində Qacarın dilindən deyilən mənim vicdanım da, qəlbim də qandır, dünya qan üstündə bir xanımandır. Deməli, beytini buna misal göstərmək mümkündür. Leksikologiyadan danışanda, onun tərkibində yaranan müstəqil şöbələrdən danışanda, təbii ki, burada 4-cü şöbə olan leksikografiya haqqında da məlumat vermək lazımdır. Leksikografiya nədən danışır? İlk öncə onu qeyd edək ki, bu termin iki Yunan sözünün birləşməsindən ibarətdir. Leksis söz, grafa yazıram deməkdir. Yəni, bilavasitə leksikografiya lüğətlərin növləri, onların quruluşu, onların tərtibi prinsipləri və onların nəzəri əsaslarından bəhs edən dilçilik şöbəsidir. Leksikografiyanın, daha doğrusu lüğətlərin tərtibindən danışanda, onu qeyd edək ki, ilk lüğət 7-ci əsrdə ərəb alimi Əbu Əsfadın tərtibatınla yaranmış olan Quranın sinonimlər lüğətidir, hansı ki, Əli ibn Əbu Talibin tələbi ilə yaranmışdı həmin lüğət. İkinci lüğət isə 11-ci əsr görkəmli leksikograf alim Mahmud Kaşvarlının divan-ı lüğəti Türk əsəridir. Və demək olar ki, bu lüğətlərlə də bilavasitə lüğətçiliyinlə, yəni leksikografiyanın əsası qoyulur, yəni ilkin yaranan lüğətlər məhz bu lüğətlərdir. Ümumiyyətlə, lüğətlərin yaranmasında əsasən iki üsuldan istifadə olunur. Bunlardan birincisi yuva üsulu, ikincisi isə əlifba üsuludur. Yuva üsulu hansı üsuldur? Yuva üsulunda bilavasitə eyni kökdən olan sözlərin bir baş söz ətrafında izah olunması nəzərdə tutulur. Yeri gəlmişkən onu qeyd edək ki, 11-ci əsrdə Mahmud Kaşqarlının Divan-ı Lüğəti Türk əsəri yuva üsuluna əsaslanır. Nədir yuva üsulu misalla deyək? Məsələn, bir bağ sözünün ətrafına bağça, bağban, bağlıq sözləri yığılır, o şəkildə izah edilir. Və yaxud gül sözünün ətrafına güldan, gülçü, güllük sözləri yığılır, o şəkildə izah edilir. Əlifba üsulu dedikdə isə söz və ifadələrin lüğətdə əlifba sırası ilə düzülüb şərh olunması nəzərdə tutulur. Və hazırda lüğətlərin tərtibində əlifba üsulundan daha geniş şəkildə istifadə edilir və burada sözlərin düzülüşündə təkcə sözlərin ilk hərfinin əlifba sırası yox, həm də onların daxili əlifba sırasına xüsusi olaraq fikir verilir. Mövcud lüğətlər öz məzmununa, eyni zamanda özünün xarakterinə görə iki böyük hissəyə ayrılır. Bunlardan birincisi ensiklopedik lüğətlər, digəri isə lingvistik lüğətlər adlanır. Ensiklopedik lüğətlərdə əşya haqqında, hadisə haqqında, o cümlədən anlayış haqqında hər tərəfli şəkildə məlumat verilir. Həmçinin ölkələr, onların sahəsi, əhalisi, elmi, mədəniyyəti, sənayesi, iqtisadiyyatı, o cümlədən ayrı-ayrı şəxsiyyətləri, onların həyat və fəaliyyəti haqqında geniş şəkildə məlumat verilir ensiklopedik lüğətlərdə. Ümumiyyətlə, ensiklopedik lüğətlərin tərtib olunması bir nəfərin işi deyil. Yəni, bu kompleks şəkildə görüləcək bir işdir. Çünki elmin, sənayenin, iqtisadiyyatın, ümumiyyətlə həyatın bu və ya digər sahələrinə toxunulduğu üçün bunu tək bir nəfərin, deməli, fəaliyyəti nəticəsində həyata keçirmək mümkün deyil. Ona görə də ensiklopedik lüğətlər böyük bir qrup tərəfindən tərtib olunur. Ensiklopedik lüğətlər özü iki yerə ayrılır. Bunlardan birincisi universal ensiklopediyalar, digəri isə sahə ensiklopediyaları adlanır. Universal ensiklopediyalar elmin bütün sahələrinə, bütün praktik fəaliyyətə dair məlumatları verir, adından da göründüyü kimi. Sahə ensiklopediyaları isə elmin bu və ya başqa sahəsinə dair məlumatı əhatə edir və həmin elmin adı ilə də adlandırılır. Məsələn, tibb ensiklopediyası, tarix ensiklopediyası, fəlsəfə ensiklopediyası və s. Lingvistik lüğətlərə gəldikdə isə, lingvistik lüğətlər, burada əsas obyekt sözlərdir. Burada söz və ifadənin mənşəyi, onun inkişafı, onun qrammatik xarakteri və nitqdə işlənməsi bilavasitə aydınlaşdırılmış olur. Lingvistik lüğətlər özləri bir dilli, iki dilli və çox dilli olur. Bir dilli lingvistik lüğətlərə misal olaraq, məsələn, Azərbaycan dilinin orfoqrafiya lüğəti.
misal göstərmək olar. İki dilli lingvistik lüğətə, məsələn, Rusca-Azərbaycanca lüğəti misal göstərmək olar. Çox dilli lingvistik lüğətə isə, məsələn, müxtəsər farsca, Rusca-Azərbaycanca lüğəti misal göstərmək olar. Yaxud Azərbaycanca, Almanca, İngiliscə lüğəti misal göstərmək mümkündür. Lingvistik lüğətlərin müxtəlif növləri var. Məsələn, bunlardan birincisi tərcümə lüğəti. Tərcümə lüğəti iki və çox dilli olur. Məsələn, Rusca-Azərbaycanca lüğəti, farsca, Rusca-Azərbaycanca lüğəti buna misal göstərmək olar. İzahlı lüğətlər var. İzahlı lüğətlər bir dilli olur. Bir dildə işlədilən söz və o cümlədən sabit söz birləşmələrini izah edir. Məsələn, 4 cildlik Azərbaycan dilinin izahlı lüğətini buna misal göstərmək mümkündür. Amonimlər lüğəti var. Dilimizə məxsus olan leksik vahid kimi götürülmüş amonim sözlər burada bilavasitə öz əksini tapır. Onların leksik, leksik qrammatik və qrammatik növləri müəyyənləşdirilmiş olur. Eyni ilə sinonimlər lüğəti dildə mövcud olan sinonim sözləri öz ətrafında birləşdirir, izah edir. Antonimlər lüğəti dildə mövcud olan əks mənalı sözləri izah etməklə məşğuldur. Frazeoloji lüğətlər. Dildə mövcud olan frazeoloji ifadələri, ibarələri lingvistik mövqeydən təhlilini aparır. Məsələn, Azərbaycan dilinin frazeoloji lüğətini buna misal göstərmək mümkündür. Bu cür lüğətlərdə frazeoloji ifadələr bilavasitə obyektdir, əsas obyektdir. Dialektoloji lüğətlərdə nədən danışır? Bu və ya digər dialekti işlədilən və yaxud da bir dilin tərkibində olan bütün dialektlərdə işlədilən sözlər, dialekt sözlər həmin lüğətlərdə təsvir olunur. Məsələn, Azərbaycan dilinin dialektoloji lüğətini buna misal göstərmək mümkündür. Və yaxud terminoloji lüğət var. Hər bir elmin öz terminlər sistemi var bildiyimiz kimi və hər bir elmə aid olan həmin terminlərin mənasını izah edən lüğət terminoloji lüğətdir. Məsələn, dilçilik terminləri lüğəti, hüquq terminləri lüğətini buna misal göstərmək olar. Etimoloji lüğətlər var. Bu cür lüğətlər dildə işlənən etimoloqların ilkin həqiqi mənasını öyrənən lüğətlərdir. Məsələn, türk dillərinin etimoloji lüğətini buna misal göstərmək olar. Tarixi lüğətlər var, əcnəbi sözlər lüğəti var. Məsələn, əcnəbi sözlər lüğətində mənşəcə başqa dilə məxsus olan söz izah edilir. Bu lüğətlərdə qeyri dillərdən alınmış və ancaq dar sahədə işlənən, yaxud çətin dərk olunan sözlər bilavasitə aydınlaşdırılır. Məsələn, ekranda gördüyünüz misalda da var, tutalım, abidə sözü. Ərəb dilindən alınmış sözdür. Hansı mənalarda dildə işlənir? Məsələn, dildə dastan olub qalma, abidələşmə mənasında, uzaq keçmişə aid maddi mədəniyyət əsəri və yaxud da ədəbi əsər mənasında, yaxud bir hadisə və ya böyük bir şəxsə xatirə olaraq qoyulan heykəl mənasında işlədilir. Yəni, bu şəkildə sözlər izah olunur. Orfoqrafiya lüğəti var. Bu və ya digər dildəki bütün sözlərin məcmusunu göstərən və bilavasitə onların düzgün yazılma əsaslarını verən lüğətlər bura aiddir. Orfoepiya lüğəti sözlərin ədəbi dil normalarına uyğun düzgün tələffüz olunmasını göstərir ki, bu növ lüğətlər praktik xarakter daşıyır. Məsələn, son zamanlar düzdür, orfoepiya lüğətlərinin azlığından şikayət olunsa da, amma zaman-zaman istifadə etmək üçün bu cür lüğətlər nəşr olunur. Və bu cür lüğətlərdən istifadə etmək aktyorlar üçün, müğənnilər üçün, diktorlar üçün, elmi işçilər üçün, müəllim və şagirdlər üçün, o cümlədən də bütövlükdə geniş oxucu kütləsi üçün nəzərdə tutulur ki, özü nitqini deməli, təkmilləşdirmək üçün istənilən bir şəxs bu cür lüğətlərdən istifadə edə bilər ki, əhəmiyyətlidir. Onomastik lüğətlər var, dildə mövcud olan xüsusi adların, istər bayaq saydığımız etnonimlər olsun, toponimlər olsun, hidronimlər olsun, xüsusi adların, onomastik vahidlərin toplandığı lüğətdir. Bugünkü dərsimiz bu qədər. Dərsin sonunda mövzunu daha yaxşı mənimsəmək üçün sizə bəzi suallar verəcəm. Mövzunu oxuduqdan sonra, müxtəlif ədəbiyyatlardan istifadə etdikdən sonra, məsələn, ədəbiyyat kimi deyə bilərəm, Adil Babayevin Azərbaycan dili və nitq mədəniyyəti dərsliyini, Nadir Abdullayevin nitq mədəniyyətinin əsasları dərsliyini, o cümlədən Fikrət Şiriyevin Azərbaycan dilinin nitq mədəniyyəti və ritorika kitabından istifadə edə bilərsiniz və mövzunu mənimsədikdən sonra çalışın axırda bu suallara cavab verəsiniz. Bunlardan birinci, leksikologiya nəyi öyrənir?
İkinci leksikologiya ilə simasiologiya arasında hansı fərqli və oxşar xüsusiyyətlər var? Yəni biz bayaq dedik ki, bəzən leksikologiyanın tərkibində simasiologiyanın olmasını, yəni onun bu şöbənin yaranmasını bəzən məqsədə uyğun hesab etmirdilər, ancaq onlar arasında müəyyən fərqli və oxşar cəhətlər mövcuddur ki, onları deyərsiz. Aydınlaşdırarsınız özünüz üçün. Sonra onomastikanın yarım şöbələri hansılardır və necə izah olunur? Müasir Azərbaycan dilinin fraziologiyası neçə qrupa ayrılır və hansılardır? Azərbaycan dilindəki frazioloji söz birləşmələri və onları əmələ gətirən sözlərin məna və qrammatik cəhətdən qovuşma dərəcəsinə görə neçə tipə bölünür, bunu izah edərsiniz. Frazioloji ifadə və ibarələr haqqında məlumat verərsiniz. Leksikografiya nədən bəhs edir? Lüğətlərin tərtibində hansı üsullardan istifadə olunur? Ensiklopedik lüğətlər neçə yerə ayrılır? Lingvistik lüğətlərin hansı növləri var? Yəni bu suallara cavab versəz, özlüyünüzdə lap yazılı şəkildə də eləyə bilərsiniz ki, daha yaxşı yadda qalsın. Demək olar ki, mövzunu mənimsəmiş olarsınız. Bugünkü dərsimiz bu qədər. Diqqətinizə görə təşəkkür edirəm. Sağ olun.